Müdafiye Nazirliyi işğaldan azad olunan ərazilərdəki tibb məntəqələrində, hospitallarda çalışmaq istəyən hərbi və mülki şəxslərin işə qəbulunu elan edir. Həmçinin hərbi həkim və ya felçer vəzifəsində xidmət keçən, ehtiyata buraxılan 40 yaşadakı zabit və gizirlərdə müraciət edə bilərlər. Proses mərhələlərlə davam edəcək. Ərazilər bərpa olunduqca, digər sahələrin mütəxəssislərinə də zərurət yaranacaq. Bütün bunlar təbii ki, 30 ilə yaxın bir müddətdə Ermənistan ordusunun işğalından azad olunan Qarabağın yenidən dirçəlməsinə, böyük qayıdış bərpa edilməsinə yönəlib. Milletvekili Arzu Nağıyev təklif edir ki, indiki məqamda Azərbaycan universitetlərində təhsil alan tələbələr də bu işlərə cəlb oluna bilərlər. Bugün məlum məsələdir ki, Azərbaycanda könüllülər həddən artıq çox işlər görür. Paralel olaraq könüllü tikinti dəstələri həm təsəvvür edin yay təhsilində tələbələr müəyyən qədər vacib əldə edə bilər, müəyyən qədər necə deyərlər, vəsait əldə edə bilərlər. Eyni zamanda bu dinç quruculuq işlərində yaxından iştirak edə bilərlər. Mən düşünürəm ki, hər bir təhsil ocağı Azərbaycanda məhz bunu yarada bilər və bu istiqamətdə də müvafiq adımlar ata bilərlər. Millət vəkili bildirdi ki, bu təşkilatın işləri olduğundan nəzarəti və təşkilatçılığı da hər bir universitet özü həyata keçirə bilər. Belə bir təcrübənin SSRİ dövründən mövcud olduğunu deyən Arzu Nağıyev əlavə etdi ki, bunu tələbə inşaat dəstələri həyata keçirirdi. İstər universitet olsun, istər institut olsun, texnikumların tələbələri yay tətilində könüllü olaraq müxtəlif işlərə cəlb olundular. Əsasən tələbələrdən işçi qüvvəsi kimi tikintidə istifadə edirlər. Məsələn, gündə 3 dəfə onların həm qidalarını verirdilər, onlara müəyyən qədər vəsait ödənişi edirdilər, qalmaq üçün yer təşkil edirdilər. Yəni, bu bir hərəkata çevrilmişdi və SSR-nin ən ciddi zərbəçi tikintilərində məhz onlardan istifadə edirdilər. 1959-cu ildə ilk dəfə Lomonosovada Moskva Dövlət Universitetinin fizika fakültəsində belə bir dəstə düzəldi, təxminən 340 nəfərdən ibarət və bunlar növbəti ildə təbii ki, bunların sayı artdı, bu bir hərəkata çevrildi. 10 min nəfərdən artıq olub son rəqəmlərə görə. Millət vəkili vurğuladı ki, şəhidlərimizin və qazilərimizin canı bahasına geri qaytarılan Qarabağda qrup yaratmaq uğrunda birləşməliyik. Lakin böyük qayıdış layihəsində tələbələrin də qatqısı ola bilər.